Bugün mətbuatda Prezident Administrasiyasının sabiq rəhbəri, Azərbaycan Milli Elmlər Akademiyasının keçmiş prezidenti Ramiz Mehdiyevin vəziyyətinin ağırlaşdığı və İsrailə aparıldığı barədə məlumat yayılıb. Məsələ ilə bağlı unikal açıqlama verən Ramiz Mehdiyev bildirib ki, yayılan məlumatlar yalandır. Problem yoxdur, heç bir problem yoxdur. Çıxıba gəlmişəm, o da ildə bir dəfə, bir iki dəfə baş verən bir məsələdir. Bizlər də deyirəm, Bakıdayım.